10 Mart Milli Teatr günündə Lənkəranda Dövlət Dram Teatrında 127-ci mövsümün nailiyyətlərindən danışılıb. Yeni teatr mövsümü üçün nəzərdə tutulan yaradıcılıq planlarından hazırlanacaq tamaşalar, beynəlxalq qastrol və festivallar, yeni layihələrdən söz açılıb. Bu ilki teatr mövsümü ərzində fərqlənən kulis arxası, eləcə də aktyor və aktrisa heyətinə fəxri fərmanlar pul mükafatı təqdim olunub. ARB Cənub televiziyasının kollektivinə teatrın fəaliyyətini mütəmadi işıqlandırdıqlarına görə fəxri fərman təqdim edilib. Ardından görkəmli Azərbaycan dramaturqu Cəlil Məmmədquluzadənin Danabaş kəndinin məktəbi komediyası əsasında hazırlanan iki hissəli absurd həngamə təqdim olunub. Konflikti ana dili mövzusu Danabaş kəndindən marif və məktəb məsələləri daha çox gənclərin izləyicisi olduğu tamaşanın ana xəttini təşkil edib. Səhnə əsərinin quruluşçu rejissoru və rəssamı əməkdar incəsənət xadimi Oruç Qurbanov, musiqi tərtibatçısı İzzət Qurbanovdur. Tamaşada rolları xalq artisti Qabil Quliyev, əməkdar artist Sucəddin Mirzəyev, aktyorlar Allahverən Babayev, Əlibala Əskərov, Şarud Mehdiyev, Sayad Əliyev, Emin Feyzullayev və başqa ifa ediblər. Bu illəri Lənkəran teatrı üçün demək olar ki, uğurlu illərdən biri olub. Yəni belə ki, beynəlxalq festivallarda İranda keçirilən gənclər və uşaq tamaşaları festivalında Lənkəran teatrı iştirak edib və o festivalın diplomu ilə mükafatlandırılıb. Noruz bayramı ərəfəsində təbii olaraq məktəblər tətil günlərinin daha da maraqlı keçirilməsi üçün Qaraca qız və deməli Xallı İkpritə tamaşasını yuxarı yaş insanlar üçün Aylolova, Moskvala gəlin, ruhlar və digər repertuarda olan tamaşaları təqdim edir.